torpaq, əgər uğrunda ölən varsa vətəndir və yüzlərlə, minlərlə Azərbaycan oğlu bunu igidliyi göstərərək, vətən torpağının hər qarşında öz qanı ilə tarix yazaraq, bu vətənin sadəcə vətəndaşı deyil, vətəndaşı olduğunu ən yüksək zirvəyə, şəhidlik zirvəsinə ucalaraq sübut etdi. Vətən nədir? Vətəndaşı olmaq nə deməkdir? Sözünün mənasını, sualın cavabını hər birimizə, kiçikdən böyüyədək, bu sözün bütün mənalarında aydınladaraq. Siz çıxışa doğrudasınız. Hər şey vətən üçün. Gənclərin vətənpərvərliyi ruhu. Əzimkar və yenilməz Azərbaycan ordusunun şücaəti. Torpağını canından artıq sevənlər. Tək vətən sağ olsun deyib elinə zəfər yaşadan igidlər. Öldü var, döndü yoxdu deyib döyüşə yollanan. Ölümün gözünə dik baxan. Şəhadəti ilə ölümsüzlük qazanan. Əbədiyyətə qovuşan məğrur Azərbaycan əskəri. Gələcəyə ibrət, gəncliyə örnək qəhrəmanlarımız. Döyüş meydanında tarix yazan, milli qürurumuz, Azərbaycanımıza can verən, vətəni göz bəbəyi kimi qoruyan gənclərimizdən danışacağıq. Hörmətli tamaşaçılar, biz sizə studiyamızın qonaqlarını təqdim etmək istəyərdik. Ayda Şirinova, Qarabağ müharibəsi qazisi, Müdafiə Nazirliyinin ensaylı hərbi hissəsinin əskərlərin sosial müdafiəsi üzrə komandir müavini ehtiyatda olan polis mayoru. Cəlil Xəlilov, Respublika Veteranları Təşkilatının sədr müavini polkovnik. Ülvi Qədir, Qarabağ qazisi. Flora Xəlizadə, əməkdar jurnalist, prezidentin fərdi təqaüdçüsü. Və İbrahim Rüstəmli, əməkdar hərbi jurnalist. Thank you.
Bir daha ruhları şad olsun şəhidlərimizin. Flora xanım, deyirlər ki, bir sözün hikməti məqamında daha uca olur. Bizə qələbəni, zəfəri yaşadan, torpaqlarımızı işğaldan azad edən, bugün də hər qarış torpağımızın keşiyində duran qəhrəmanlarımız, şəhidlərimiz bu dəqiqə hansı məqamdadırlar? Sizin sözünüzə ehtiyacımız var. Öncə şəhidlərimizin ruhu qarşısında baş əyirəm, onların doğmalarına, əzizlərinə Allahdan səbr diləyirəm. Bizim hər birimiz bir ömür sahibiyik. Az, çox, adi və yaxud da bir sənətkar kimi onu başa vururuq, yaxud da qəfildən gedirik. Amma bizim bu oğullarımız öz fədakarlığı, öz qəhrəmanlıqları ilə o sonuncu zirvəyə ucaldılar. Və onlar əbədidirlər, həmşəlikdirlər. Sadəcə olaraq mən bir anayam, bir qadınam. İçimdə bir üzüntü var ki, kaş ki belə olmayaydı. Çünki onlardan biz nələr gözləyirik. Amma sizin dediyiniz kimi, torpağın vətən olması üçün torpaq uğrunda ölməyimiz gərəkdir. Torpağımızı biz azad etməliyik. Şərqin böyük filosofu Sədi Şirazi deyirdi ki, erməni yer üzünün əhrimənidir, yəni düşmənidir. Və bu sonuncu təxribatda bunların bu alçaq hərəkətləri sübut etdi ki, onların nəyin ki Azərbaycanda, Cənubi Qafqazda yaşamağa haqları yoxdur. Bəzən deyirlər ki, bu hadisələrin, bu ixtişaşların, bu təxribatların erməni xalqına, erməni anasına, hətta şairinə dəxli yoxdur. Yox, canım mənim, dəxli var. Mənim yadıma Silva Kapitikyan düşür. Unudulmaz Heydər Əliyev liderimiz 1983-cü ilə siyasi bürodan gedəndən sonra o öz millətinə müraciət eləyib demişdi, nəyi gözləyirsiniz? Ayağa durun, Azərbaycandan, Türkiyədən torpaqlarınızı istəyin. Onların xalq şairi idi, onların şairi idi. Və yaxud Moskvada yaşayan birisi deyirdi ki, indi torpaqları almaq çətindir türklərdən, azərbaycanlılardan. Amma siz bələkdə uşaqlarınızın qulağına deyin ki, türk sizin düşməninizdir, azərbaycanlı sizin düşməninizdir. Yəni, mən bu millətinin heç bir nümayəndəsində, heç bir yaşlısında, aqilində, çocuğunda müdürlük görmürəm. Yəni, onlar harada varsa orada ixtişaş var, harada varsa orada xəyanət var. Yəni, biz əslində torpağımızı işğaldan azad etdik. Onların tarımar qoyduğu torpağımızı igidlərimizin və dəmir yumruğun sayəsində azad etdik. Biz ki, onlara dəymərək yenə yaşayırdılar. İndi də yaşayırlar hələ Azərbaycan torpaqlarında. Hilə və müxtəlif təxribatlarla. Və mən, deyirlər, meşədə ən hiləgər heyvan tülküdür. Valla, tülkü də ermənidən yaşıdır. Təşəkkür edirəm. Çünki siması bəllidir. Bəli. Cəlil bəy, bütün dünya 44 günlük vətən müharibəsi dövründə nəyin şahidi oldu ki, bütün Azərbaycan ərənləri, qidləri, yetişən o nəsil necə könüllü olaraq döyüşlərə gedirdi. Və biz torpaqlarımızı geri qaytarmadan qayıtmayacaq deyirdilər. Şəhidli zirvəsini özlərinə belə böyük bir şərəf hesab edirdilər. Sizcə belə oğulları olan bir millət, bir xalq, bir ölkə bu tipli son hadisəni nəzər tuturam, təxribatlarla sına bilərmi? Bu milləti sındırmaq olarmı? Yox. Azərbaycan Respublikasının Ali Baş Komandanı xüsusi vurğuluyor ki, son 30 ildə yetişən gənclər yüksək hərbi vətənpərvərliyə, yüksək döyüş hazırlığına, mənə-psixoloji duruma malik gənclərdir. Siz dəfələrlə Azərbaycanda görmüşsünüz ki, ermənilər sərhədlərdə təxribatlara əl atanda Azərbaycan gəncləri ayağa qalxırdılar. Azərbaycan veteranları ayağa qalxırdılar. Onlar cəbhədə olmaq istəyirdilər. Onlar Azərbaycan əskəri ilə bir yerdə vuruşmaq istəyirdilər. Təkliflər verirdilər. Ali Baş Komandana müraciət edirdilər. Müdafiə Nazirinə müraciət edirdilər. Səfərbərlik xidmətlərinin qarşısında gənclərdən belə yer olmurdu. Hamısı döyüşə hazır olduqlarını bildirirdilər. Onlar öz torpaqları uğrunda mübarizə aparmalı. Torpaqları işğaldan azad etmək arzusu ilə, diləyi ilə bu gənclər mübarizə aparmaq istəyirdilər ki, Azərbaycan müqəddəs, süveren bir dövlət kimi inkişaf etsin və güclü ordu kimi
ordusu olan bir dövlət belə bir təxribatlara, belə bir necə deyim, terror aktlarına qalib gəlmək və yaxud da ki, Azərbaycan torpaqlarını işğal etmiş erməni vandallarını torpaqlardan çıxartmaq əzmindədirlər və gücündədirlər. Son dövrdə Azərbaycan ordusu dünya orduları sırasında xüsusi yer tutması bu elə belə hadisə deyil. Azərbaycan Respublikasının ulu öndər hələ 93, 94, 95-ci illərdə gələcək gənclərindir deyirdi. Və uzun müddət bu orduya hazırlıq, ordunun inkişafına, ordunun təminatına, ordunun təlimlərinə, ordunun ən müasir texnika ilə təmin olunmasına Ali Başkomandan xüsusi diqqət qayğı göstərdi və onu belə bir güclü ordunun qarşısında heç nə dayana bilməz. Və 44 gün müharibədə də bunu sübut etdi bütün dünyaya ki, Azərbaycan öz sərhədlərini qorumaq bacarığına, qabiliyyətinə malikdir. Qüdrətli ordusu var, qüdrətli əskəri var, rəşadət, qəhrəmanlıq göstərən əskərləri var və bu əskərlər də bu günləri biz bunlarla fəxr edirik. Təbii ki, indi müharibə dövründə şəhidlərimiz də olur, qazilərimiz də oldu, yaralılarımız oldu. Biz şəhidlər qarşısında bu günləri baş əyirik. Onlara, necə deyim, qəni-qəni rəhmət diləyirik və onların qanı yerdə qalmadı. Azərbaycan ordusu erməni işğalçılarının cavabını verdi. Elə bu gündə o əzmdədir Azərbaycan ordusu. Belə təxribatlar törətməklə Azərbaycan ordusunu, Azərbaycan gənclərinin mənəvi-psixoloji durumunu sındırmaq mümkün deyil. Onların döyüş hazırlığını sındırmaq mümkün deyil. Onlar hər an, necə deyim, döyüşməyə hazırdırlar, ölümə hazırdırlar, mübarizəyə hazırdırlar. Amma bu məsələləri bir daha göstərir ki, Azərbaycan qüdrətli bir dövlətdir, onların əskəri yüksək mənəvi psixoloji duruma, yüksək vətənpərvərlik ruhuna malikdir. Bu vətənpərvərlik də son dövrlərdə Azərbaycan dövlətinin, Azərbaycan xalqının, elə Azərbaycan müəllimlərinin gənclərlə apardığı o tərbiyə işlərinin nəticəsidir. Onlar Azərbaycan tarixini bilirlər, Azərbaycanın mədəniyyətini dərindən öyrənirlər. Tarixən Azərbaycanın başına gətirilən o hadisələrdən nəticə çıxararaq güclü orduya, güclü silaha malik olmalıdırlar ki, gələcəkdə belə təxribatlarla üzbəyiz qalmasın. Çox sağ olun, gəlməlim. Ülvi, siz vətən müharibəsinin qazisi, birbaşa bütün o hadisələrin içində olan bir şəxs kimi, bəlkə də sizin burada hamımızdan çox, daha çox haqqı çatır ki, deyəsiniz ki, bu vətən mənimdir. Orada o hadisələrin içində olmaq, eyni zamanda torpaqlarımızı azad etdiyicə, onu qarış-qarış addımlayaraq gəzmək, hansı hisslər yaşayırdınız o dövrdə, o məqamda? İlk öncə Allahdan şəhidlərimizə rəhmət diləyirəm. Amin. Çox həssas günlər yaşayırıq, saatlar yaşayırıq. Ayın 12-sindən etibarən, 13-də gecən gecədən, yəni düşmən dayanmadan öz təxribatlarına davam edir və 7 saatlıq çəkən təxribat müddətində bizim şəhidlərimiz oldu. Yaralılarımız var, Allahdan onlara şəfalar diləyirik. Bəli, vətən sevgisi, vətənpərvər olmaq, hər zaman bunu qeyd eləmişik. Hansı ki, insanlar bəzən elə düşünür ki, vətən sevgisi, vətənpərvər olmaq hər bir insan əlini silah alıb səngəli düşmənin üzbəüz dayanması deməkdir. Xeyr, biz 44 günlük vətən müharibəsində bunun şahidi olduq ki, 7-sindən 77-sinə qədər hər bir insan, hər bir Azərbaycanlı, o qanında Azərbaycanlı qanı axan hər bir insan o döyüş mövqeyinə, düşmənlə o hansı ki birbaşa təmasda olan qardaşlarımızda, döyüşçülərimizdə dəstək göstərməyə çalışırdılar. Qız, oğlan, fərqi yoxdur. Nə qədər gənclər var ki, inanın ki, bizə müraciət edirdilər döyüşlərə qatılmaq üçün. Nə qədər insanlar var ki, öz maddi yardımlarını göndərirdilər. Bunu biz canlı şahidi olmuşduq. Bəli, o torpaqlar bu günlərim azaddır. O torpaqlarda bu günlərim üstlənirik, bayrağımız dağlanır. Həmin torpaqda azanlarımız səslənir. Bu bizim üçün Azərbaycan hər bir vətəndaş üçün qürurdur. 30 ildən bəri o həsrətlə gözlədiyimiz hər xoş günümüzdə, hər bayramımızda bizim bir arzumuz, bir istəyimiz var idi ki, gün olsun ki, o torpaqlarımız azad olunsun, həmin günləri orada yaşayaq. Ancaq çox təəssüflər olsun ki, 44 gün vətən müharibəsindən sonraki günlərdə, hansı ki, birisi gün bundan qabaq da bax, bildirilmişdi bu haqda, biz müxtəlif mövzular müzakirədə deyirdik ki, düşmən hər an təxribata əl ata bilər, hər zaman düşmən
belə deyək, o revanşist düşüncəsində olan o ideologiyasını, o fikrini real ərazidə icra etməyə istəyir və biz bunun şahidi olduq ki, 7 saatlik müddətində düşmən tərəfi durmadı və həmin o minaların bastırılması, mən bu günlərin bir statistikaya baxdım, artıq bu günə qədər 225 nəfər azərbaycanlı minadan qurbana olubdur. Yəni bunlar nə qədər insanlar var, öz xəsarət alıbdır, dünyasını dəyişibdir, şəhid olubdur. Burada həm mülki vətəndaşlar var, həmçində hərbiçilər var. Fərqi yoxdur, hər bir azərbaycanlıdır. Və həmçində o vətənpərvərlik mövzunun əvvəllərə biz bu vaxtda danışdıq, vətən sevgisi haqqında. Mən bununla bağlı dəfələr danışmışam, amma təkrarda fayda var deyənə bir xatirəmi danışmaq istəyirdim sizə. Bu döyüş vaxtı. Biz hərbiçi yoldaşlarımızla bərabər artıq 10 xəttə doğru irəliləyirsən, qabağa doğru gedəndə bir xatirəmi deyim sizə. Təsəvvür edin ki, yəni biz gedirik irəliyə, orada bir insanlarımız hamısı evində, eşiyində, heç bir Azərbaycan, heç bir insan öz evini tərk eləmirdi. Hər kəs öz evində, öz ocağında əsgərinə arxayın olaraq, əsgərinə güvənib, belə deyək, gözləyir ki, qələbə xəbəri gəlsin. Və biz elə həmin yerdən kənddən keçəndə gördük ki, orada bir yaxınlığa bir mərmi düşübdü, bir həyətə bir mərmi düşüb. Və biz hərbiçi yoldaşlarla bərabər ayaq saxladıq, həmin həyətə daxil olduq və evin xanımı ilə sahibi bir dayı var idi və o bizi çay süfrəsində dəvət edir. Gələn bərabər evlatlarım, oturun bir çay, yol keçirirsiniz buradan. Biz həmin dayının sözünü yerə salmadıq, qəbul etdik və söhbət əsnasında bəlli oldu ki, bu evin də evladı döyüşlərdə də iştirak eləyir. Düşmənlə üzbəyiz döyüşlərdə iştirak eləyir və evin demək olar ki, bir tərəfi dağılıbdır, tövlə var həyatda, tamamilə dağılıbdır və ondan sonra deməli, o xanımı bizə çay gətirdi. O xanımın adı ilə müraciət elədi. Mən hər dəfə bu xatirəmi danışanda qəribə hisslər keçirirəm. Həqiqətən də bu mənzərəni sözlərlə, cümlələrlə mən ifadə etmək yəni mümkün deyil. O xanımın adı ilə müraciət elədi və bildirdi ki, hərbiçi evlatlarımız yola salaq getsinlər, ondan sonra yer yığış eləyək. Hər an qonağımız gələ bilər. Yəni bu qonaq kim olduğunu hər kəs bilir, hər kəs dərk edir. Yəni bu qonaq evladının şəhid olma xəbərini. Yəni bu Azərbaycan insanının, Azərbaycan adamının ən ali bir zirvəsi, ən ali düşüncəsi idi ki, evladının gəlişini, şəhid xəbərini qonaq kimi qəbul edir. Çünki illərdən bəri biz onun acısını çəkirdik, onun acısını yaşayırdı ki, o zəfərin, o qalibiyyətin, o qələbənin acısını yaşayırdı ki, gün olsun ki, o qələbəni biz yaşayaq. Bu millətin, bu xalqın ruhu heç vaxt sınmayacaq, sındıra bilməyəcəklər. Bəli, çünki düşmənimizi illərdən bəri tanıdı. Axıra qədər də mətin dik olacaq bu millət. Ayda xanım, mən sizə sualına müraciət etmək istəyirəm. Elə sizin timsalınızda, bizim birinci Qarabağ müharibəsində də qadın döyüşçülərimiz oldu, şəhidlərimiz oldu, xanım şəhidlərimiz. İkinci Qarabağ müharibəsində də bir nəfər xanım şəhidimiz oldu. Allah ona rəhmət eləsin, Arəstə xanım Baxışova, həkim Felçer. Və bilirsiniz, maraqlı odur ki, bütün bu hadisələr bütün dünyaya onu göstərdi ki, bizim xanımlarımız belə, həcər qeyrətli xanımlarımız belə lazım gəldikdə silaha sarıla bilərlər. Lazım gəldikdə onlar da o döyüş meydanda qardaşları ilə, oğulları ilə bərabər döyüşə bilərlər. Buyurun. Əvvəla, Allah şəhidlərimizə rəhmət eləsin. Mən doğmalar demirəm, çünki bizim hamımızın doğmalarıdır onlar. Allah xalqımızın başı sağ olsun. Təbii ki, mən həmişə deyirəm ki, vətən darda olanda onun oğlu qızı olmur, onun evladı olur. Biz də bir evlad kimi Xocalı faciəsindən sonra xalqın nümayəndələri olaraq düzdə o vaxtı hərbi hissələr yox idi, bilirdiniz. Çox çətin idi, bizim ordu yox idi. Amma müxtəlif adamlar bir araya gəlib hərbi hissələr yaratdıq, müdafiə batalyonları yaratdıq və xalqımızı, millətimizi, vətənimizi, torpağımızı qorumaq üçün. Allah bizim şəhidlərimizin hamısına rəhmət eləsin. Qazilərimizə də Allah can sağlığı versin. Mən bu 44 günlük müharibədən sonra o qədər qəlbən şad idim ki, mənim torpağım daha düşmən çəkməsinin altında inildəmirdi. Amma bircə şey yadda saxlamaq lazımdır ki, bizim qarşımızda çox hiləgər illərdir, çox uzun illərdir. Bəlkə də 200 ildən də çoxdur ki, bizimlə xəlvəti, siyasi, hərbi müharibə aparan bir qonşu ilə biz bir sərhəddə yaşamalıyıq. Köçənmərik, qaçanmarıq.
onları da köçürdə bilmirik. Ona görə də biz ehtiyatı əldən verməməliyik. Mən bu cür fikirləşirəm. Hər zaman hazırlıqlı olmalı. Bəli, 44 günün müharibədə müəyyən bir zaman verdilər ki, onlar köçüb gedəcək. Amma zaman-zaman onu biz bir ay artırdıq, 20 gün artırdıq ki, köçüb gedəcəklər. Hərbi birləşmələr daha doğrusu Qarabağdan çıxarılacaq. Amma bugün nə görürük? Ona görə də biz əskərindən tutmuş generalına qədər ayıq sayıq olmalıyıq. Millət olaraq ayıq sayıq olmalıyıq. Nə sərhəddə, nə sərhəddən kənarda. Məndən olsa, həqiqətən, bayaq Ülvi dedi, 7-dən 77-yə hamı hərbi paltarda olmalıdır. Nə qədər ki, bu vətəndə müharibə qutarmayıb, nə qədər ki, biz istədiyimiz şeylərin hamısına nail olmamışıq, biz hamımız döyüş vəziyyətindəyik. Bunu bilməliyik. Mən buradan şəhid analarına bir mesaj göndərmək istəyirəm. Ey şəhidin anası, çıxar qara libası. Səndən başlayır vətən, səndəndir ölü bitən. Şəhidimin anası, sənsən qeyrət qalası. İllər boyu gah səni Həcərə bənzətdilər, Nigara oxşatdılar, Sara xatın Nüşabə Burlaya bənzətdilər. İndi daha başqadır bu meydanda analar. Cavanşirin lalə tək bircə gül anası var, Eldarın tərlan kimi bir tərlan anası var, Rəfiqənin yox dərdi, Gültəkin yarası var, bu torpaqda Çingizin gözünün qorası var. Ey şəhidin anası, çıxar qara libası, bu elin, bu torpağın hələ çoxdur davası, hələ çoxdur davası. Təşəkkür edirəm Ayda xanım. Sağ ol. İbrahim bəy, biz 44 günlük müharibə dövründə, vətən müharibəsi dövründə tək döyüş meydanında savaş aparmadıq. Biz paralel olaraq informasiya müharibəsində iştirakçısı olduq və bizə qarşı yönələn təxribatlarla mübarizə apardıq. Bugün bizim informasiya müharibəsində hədəflərimiz nə olmalıdır və o dominantlığı biz necə qoruyub saxlamalıyıq? Təşəkkür edirəm. Son dərəcə vacib bir məsələyə toxundunuz. Həqiqətən də kütləvi informasiya vasitələrinin bu məsələdə, bu məsələ sahəsində demək olar ki, yaranmış problemlərin həllində böyük rolu var. Məşhur rus kino rejissoru Nikita Mixalkov Azərbaycana son səfərində belə bir fikir işlətmişdi ki, müharibə aparan ölkədə hər şey döyüşməlidir. Fikir verirsiniz, hər bir insan yox. Hər bir insanla yanaşı, hər şey döyüşməlidir. Yəni, bu bizim üçün çox ciddi bir kontent rolunu oynayır. Həm də, bilirsiniz, kontent dedikdə biz onu nəzərdə tuturuq ki, insanların almaq, öyrənmək, bilmək istədiyi informasiyalar artıq kontent statusu alır. Və biz bu məsələdə son dərəcə ciddi münasibətlə özümüzü bir növ təmsil etməliyik. Yəni, kütləvi informasiya vasitələrindən və onları təmsil edən insanlardan gedir söhbət. Və indi təbii ki, mən sosial şəbəkələrdən istərsəməz informasiya daşısı kimi bizə təqdim olan insanlara da öz sözümü deyəcəm. Amma əsas məsələ bizim üçün nədən ibarətdir? Yəni, informasiya təhlükəsizliyi dünyanın informasiya ilə idarə olunduğu bir vaxtda xüsusi status qazanıb. Təsəvvür edin ki, bəşər övladının yarandığı vaxtdan 2003-cü ilə kimi yaranan nə qədər informasiya var isə, indi 2003-cü ildən sonra hər 3 gün ərzində o qədər informasiya yaranır. Yəni, təqribən 5 eskabayt. Eksabayt. Yəni, bu çox böyük rəqəm deməkdir. Bu, dünyanın informasiya ilə idarə olunması deməkdir. İnformasiya axınını birbaşa, bilavəsdə və dolayı yolla idarə etmək mümkün deyil. Yəni, biz istəsək də, istəməsək də, informasiyalar sızır. Sağdan, soldan, harada zəif məqamlar varsa, oradan sızır. Ona görə də Azərbaycan insanı, Azərbaycan xalqının və Azərbaycan dövlətinin hansı şəraitdə yaşaması məsələsini daha qabarıq şəkildə önə gətirməlidir. Bəli, biz döyüşürük. İnformasiya təhlükəsizliyini şərtləndirən əsas cəhətlər nədən ibarətdir? Birinci və vacib cəhət, konfidensiallıq. Konfidensiallıq dedikdə biz məxfiliyi nəzərdə tuturuq. İkinci əsas cəhət, əlçatanlıq. Üçüncü əsas cəhət isə informasiyanın bütövlüyü, tamlığı. Yəni, informasiyanın bütövlüyünü, tamlığını qorumalıyıq. Bugün müharibə şəraitində yaşayan Azərbaycan insanının üzərinə çox böyük
bir məsuliyyət düşür. Mən istəyirəm ki, sadə Azərbaycan vətəndaşları ilə sadə dildə danışım. Bilirsiniz, bizim sosial şəbəkələr vasitəsilə yaydığımız məlumatların sonradan adi insanlar tərəfindən cəmiyyətə, ayrı-ayrı insanlara pompalanması artıq onları informasiya təhlükəsizliyi işinin bir vinçiyinə çevirir. Yəni, bu mənada bizim insanlarımız bilməlidirlər ki, onlar istəsə də, istəməsə də, bilərəkdən yaxud bilməyərəkdən informasiya təhlükəsizliyi işinin bir hissəsinə çevriliblər. Ona görə də biz dövləti və milli maraqlarımızdan daha çox çıxış eləməliyik. Daha çox dövləti və milli maraqlarımız haqqında düşünməliyik və bu maraqları şərtləndirən əsas cəhətləri müəyyənləşdirməliyik, kontentimizi yəni müəyyənləşdirməliyik və bu kontentdən çıxış eləməliyik. Əks tədirdə, adi bir insana, məsələn, tutaq ki, hər hansı bir ucqar rayonda, ucqar kənddə yaşayan insana biz bunu başa salmaq imkanında deyilik. Bizim buna imkanlarımız çatmayacaq. Sadəcə, baxın, çox sağ olun ki, bu sualı verdiniz. Azərbaycanın bir nömrəli televiziya kanalında bu sualın işıqlandırılması elə informasiya cəhətində qazanacağımız uğurlara, gəl, bundan sonra qazanacağımız uğurlar üçün əsas zəmin rolunu oynayır. Təşəkkür edirəm sizə. Hörmətli qonaqlarımız və tamaşaçılarımız, biz vətəndaşlarımız arasında sorğu keçirmişik və o sorğunu sizə təqdim etmək istəyirik. Sorğuya baxaq, sonra müzakirəmizi davam etdirək. Buyurun. Möhkəm olmağı, Allah onları qorusun, daimə Azərbaycan xalqları yanındadır. Onlara Allah can sağlığı versin, Allah onların həmişə yanındadır, biz də onlara dəstəyik. Allah onları kömək olsun, Allah həmişə onların yanında olsun, ölənlərimizə rəhmət eləsin bütün şəhidlərə. İgid qəhrəman oğlanlarımıza can sağlığı, onlara ruh yüksəkliyi arzu eləyirəm. Sağ salamat qayıtsınlar. Elə pis oluram ki, onların hər şəkillərinə baxanda, mənim də oğlum var. Gözlərinin sinə baxa bilmirəm şəhidlərin. Bizim qəhrəmanlardır da onlar, nə deyə bilərəm ki? Allah onlara can sağlığı versin. Allah bütün Azərbaycan xalqına can sağlığı versin. Yaxşı yiğitlərimiz var. Yəni, biz öz yiğitlərimizdən fəxr eləməliyik. Bəli, mən onlara baş əyirəm, çox sağ olayım. Allah bizim müzəffər ordumuzu qorusun. Mənim öz 18 yaşım olmayıb. Amma olacaq yaxınlarda. Lazım gəlsə özüm də bir Azərbaycan vətəndaşı olaraq səhvədə qeyib özüm də qulluq eləyə bilərim. Məsəl ki, mənim oğlum yoxdur, onlar mənim balalarımdır. Mənimkidir onlardır, ürəyim yanır. Allah valideynlərinə səbir versin. Möhkəm olsunlar, bütün Azərbaycan xalqı onlarladır. Allah köməklər olsun. Mətin olsunlar, mərd olsunlar, dözümlü olsunlar. Əskərlərimizə əlbəttə ki, dözüm və səbir arzulayıram. Əskərlər bir demək olar ki, bu qələbənin bir mayakıdır. Əlbəttə ki, onların gücü sayəsində, əzmi sayəsində, vətənə sevgisi, vətənpərvərliyi sayəsində biz 44 günlük savaşda qələbəni əldə etdik və düşünürəm ki, bundan sonra üçün də Ermənistan tərəfinin bitib tükənməyən təxribatlarının qarşısının alınmasında da əskərlərimizin daim gücünə biz arxayınıq və hesab eləyirəm ki, nə qədər ki, onlar bizim önümüzdədirlər, ön xəttədirlər, cəbhədədirlər, vətənimizin suverenliyi, bütövlüyü hər zaman qorunub saxlanacaq. Hörmətli tamaşaçılarımız, studiyamıza daha bir qonağımız qoşuldu. Elvüsal Məmmədov, ilahiyyatçı, fəlsəfə üzrə fəlsəfə doktoru. Elvüsal mənim, xoş gəlmişsiniz. Flora xanım, biz 44 günlük vətən müharibəsi dövründə çox olduqca sarsıdıcı, eyni zamanda qürurlu səhnələrin də şahid olduq. Biz öz çiynində övladını, şəhid övladının tabutunu aparan anaları gördük. Biz öz çiynində sonuncu mənzilə öz yarını, yoldaşını yola salan xanımlarımızı, gəlinlərimizi gördük. Bu ruh hardandı Azərbaycan qadında? Bu məğrurluq, bu mətinlik, bu dəyanət? Bu, Azərbaycan xanımının qüdrətinin ifadəsidir. Bu, Azərbaycan xanımının vətənə bağlılığının ifadəsidir və unutmayaq ki, biz vətənə ana vətən deyirik. Başqa cür də ola bilməzdi. Belə olmalı idi. Unudulmaz Məmməd Araz deyirdi ki, Vətən mənə oğul desə nə dərdim, mamur olub qayasında bitərdim. Bax, indi o oğul deydiyi, vətənin o oğul dediyi oğullar öz qəhrəmanlıqları ilə bizim torpağımızda abidəyə döndülər, müqəddəs ziyarətgaha çevrildilər, əbədiyyətə döndülər, yəni onlar əbədidirlər, onlar ölməzdilər. Və sizə deyim ki, mən erməni zülmünün hər üzünü görmüş bir nəslin nümayəndəsiyəm. Və sizə söyləsəm ki, mənim hər iki babamı erməni qətlə yetirib, mənim nəslimdə
saysız hesapsız şehitler var. Benim anamı qarın içine atıp şehit eden ermeni olup. Yani ben ermeninin adı seçilende bilmirəm ne deyim. Benim neslim neçə dəfə ermeniler tarafından deportasiya, represiya məruz qalıb. Yani benim nifrətim çoxdur. Ben adi bir qarışqanı ayaqlaya bilmərəm. Ama bugün bu yaşımda, bu başımda mən döyüşə getməyə, ermənin üstünə yerməyə hazıram. Təşəkkür yani, Azərbaycan qadını başqa cür ola bilməz. O oğullar ki var, bizim torpağımız uğrunda o cür fədakarlıq göstərdilər. Onlar hərəsi bir ananın sevimli balasıdır. Təşəkkür edirəm. Elnusal Bey, biz bayaq dedik ki, bizim oğullarımız, igidlərimiz torpaq uğrunda, vətən uğrunda, şəhidlik zirvəsinə ucalmağı özünə şərəf bilib o döyüşlərə getdilər. Ən yüksək məqamdır. Düzdürmü? Bunu belə qiymətləndirmək olarmı? Və eyni zamanda onların valideynləri deyirlər vətənə qurbandır övladım. Amma hardasa da o içinin ağrısı, sızısı var. Necə təskini tapsınlar? Buna ilahiyyət nöqteyi nəzərindən necə yanaşmaq olar? Zəhmət deyilsə fikrinizlə bölüşəriniz. Bəli, doğru deyirsiniz. Şəhidlik ölümün ən şərəfli dərəcəsidir. Ona görə ki, insan ona verilmiş ən əziz nimətdən, candan imtina edir. Şəhidlərin qarşısında ona görə ehtiramən baş əyməliyik ki, onlar artıq yoxdurlar dünyada. Canları ilə, malları ilə Allah yolunda, vətən yolunda düşmən qarşısına çıxmış və canlarını Allah yolunda fəda etmişlər. Məhz candan imtinadır şəhidə o böyük adı qazandıran. İnsan bu dünyada nəinki canı, bir çox nemətindən imtina etmək istəmir. İnsan yaşamaq istəyir, amma şəhid canından imtina edir. Ona görə də mən şəhidlərin əvəzini verə bilmərik, onların yerini doldura bilmərik və onların analarına ancaq səbir arzuluyuram. Biz çox söz söyləyə bilərik bu efirdən, amma acını yaşayan onlardır, ağrını yaşayan onlardır. Amma xalqımız inanclı xalqdır. Şəhidlik dinlə, inancla bağlı bir məsələdir. Qeyri-dini yanaşmalarda şəhidlik yoxdur. Çünki şəhidlik deyilən bir məqamı insan oğluna verən Allahdır. Həzrət Ömərin ifadəsi ilə desək, şəhid ona görə bu uca ada layiq görülmüşdür ki, o öz həyatını Allaha nəzir demişdir. Şəhidlik iki ən yaxşıdan biri kimi təsvir olunur Tövbə surəsində. Ya şəhid olacaqsınız Allah yolunda, ya da qazi olacaqsınız, yəni qələbə çalacaqsınız. Həm Allah yolunda şəhid düşmək, həm də qalib gəlmək ən şərəfli əməllərdəndir. Və üstəlik, bayaq dedim, xalqımız inanclı xalqdır. Biz ahirətə inanırıq, biz Allaha inanırıq. Anaların ancaq toxtaqlıq tapacaqları bir məqam vardır. Ahirətdə balalarını görəcəklər. İnancımızı gücləndirməliyik və Allaha olan inancımızı gücləndirməliyik. Ömrü verən də, alan da Allahdır, yaşadan da Allahdır, öldürən də Allahdır. İnsan oğluna belə bir imtiyaz verilməyib. İnsan sadəcə bir-birini qətlə yetirə bilər, amma nə dirildə bilər, nə ona şərəfli ölümü bəxş edə bilər. Allaha inanacaq, Allahla oturub duracaq. Allahı qəlbimizin ən isti yuşəsində yerləşdirəcəyik, ancaq Allah bizə toxtaqlıq verə bilər. Mən valideynlərimizə, o böyük insanlara onların qarşısında ehtiramla baş əyirəm bir daha və onları Allah Taaladan gözlənilmədikləri yerdən səbir arzulayıram. Təşəkkür edirəm. Ülvi, çox maraqlı bir səhnələrdən birini misal gətirmək istəyirəm. Efirlərdə gedən müsahibələrin birində bizim qazilərimizdən biri danışırdı və iki ayağını itirmişdi döyüşlərdə. Onun sözləri, ən çox da sözlərindən çox Flora xanım, deyiliş tərzi məni çox sarsıtdı. Dedi ki, mən evdən çıxanda, döyüşə gedəndə, mən ailəmə söylədim ki, mən bu döyüşlərdən, bu müharibədən sağ-salamat da qayıda bilərəm. Mən bu döyüşlərdən yarım da qayıda bilərəm ki, elə də oldu. İki ayağını itirdi bizim qazimiz. Və mən bu döyüşlərdən heç qayıtmaya da bilərəm. Məni sarsıdan onun bu sözləri o qədər soyuqqanlılıqla, elə qəribə bir o daxili bir hüzurla, sakitliklə deməsi idi ki, və mənə maraqlıdır, bu ruh nə ilə qidalanır, Ayülvi?
Nə ilə qidalanır ki, bax, insan bu qədər sakitliklə evindən çıxanda ailəsinə bu sözü deyir və döyüşünə gedir? Mən bir məqamı qeyd edeyim. Bizim ilahiyyətçimiz çox gözəl məqamları qeyd elədi. Düzdür, o yeni dönümdən tamamilə ətraflı qeyd elədi. Bizim həm milli dəyərlərimizə, milli mentalitetimizə, həm də gözəl İslam dinində ən ali bir zirvə var ki, şəhidlik, qazilik məqamı. Şükürlər olsun ki, Allah onu bizlərə nəsib eləyibdir. Bu düşüncə, bu fikir hər zaman böyüklərimizdən bizə bu aşılan, bu tərbiyə bizə verilibdir. Mən, siz bir məqamı qeyd elədiniz, hansı ki, o bir qazi qardaşımızın dilindən ifadəni qeyd etdiniz. Mən öz həyatımdan deyərdim ki, o aldığım travma, o aldığım məşəqqət, ağrı, acı, yəni çox məni inanın elə bir düşüncə gəlib çıxır. Heç vaxt sanki ayağa qalmayacağım, heç vaxt yeriyə bilməyəcəm, heç vaxt mən insan arasında ola bilməyəcəm. Amma o valideynlərimin mənə o ruhda daim tərbiyə etməsi, daim o vətən sevgisini, vətənpərvəri uşaqlıqdan mənə aşılaması, o travmadan sonra mən uzun müddət yataq vəziyyətində oldum. Daimə ziyarətimə gələn insanlar var idi. Anam onların yanında mənim o acılı vəziyyətimi görürdü. Hər zaman bir cümləsi var ki, yəni o cümlə, o fikir məni ayağa qaldırdı, mənə stimul verdi, mənə yaşamaq eşqimi artırdı. Hansı idi o söz, hansı idi o fikir? O deyirdi ki, həməşə, mənim evladımın o aldığı acı, məşəqqət, o sızıntı, yəni bir ana kimi məni heç vaxt deyir, rahat etməyə bilməz, narahat etməyə bilməz daha doğrusu. Yəni ancaq bir qürur var içimdə, bir iftihar var ki, mənim evladım, mənim oğlum hansısa bir avtoqazada deyil, hansısa bir tikintidə deyil, hansısa bir məclisdə deyil, məhz vətənimizin bütövlüyü uğrunda, məhz vətənimizin keşiyində gəncliyini, gələcəyini, sağlamlığı fəda elibdir. Və əvvəldə qeyd elədiyim kimi, o şəhidlik, qazilik məqamı var ki, o hər bir insana nəsib olmaz deyiblər. Və şükürlər olsun ki, bu gündə o düşüncə, o fikir hər ötən gün insanlar arasında daha da böyük sevgi ilə, böyük coşku ilə qarşılanır. Və bizim gəncliyimiz, yetişən gəncliyimiz, mən gənclərlə çox əlaqədə oluram, tez-tez onlarla görüşlərimiz olur. Bu vətənpərvəli hissini, vətən sevgisini daima onlara aşılamağa çalışırıq. Və keçdiyimiz o döyüşlü xidmət barəsində, həmçinin də vətən müharibəsində gördüyümüzləri və digər əvvəlki illərdə xidmət vaxtında gördüyümüz, hər zaman onlara aşılacaq, çatdırırıq ki, bizdən sonra gələn nəsillər də bizdən faydalansınlar. Deyir ki, bizdən öncəkilərdən biz faydalanmışıq. Bizim burada 1-ci Qarabağ döyüşlərinin qazisi Aydə xanım və digər insanlar burada bizim hərbiçi yoldaşlarımız əyləşiblər. Onlar hər zaman, biz onlardan görmüşük, onlardan götürmüşük, onlardan bəhrələnmişik və bizim də üzərimizdə bir məsuliyyət var ki, indən sonra yetişən gənclik bizdən faydalansınlar, bizdən görüb götürsünlər. Sizdir, ibrətsiz onlar üçün, bilinməz siz onlar üçün. Bəli, bir sual verdiniz bizim cənab polkovnika, bu informasiya, mən bu məqama toxunmaq istəyirdim. Biz bu günlərdə çox həssas bir dönəm yaşayırıq. Hər bir insan məlumat əldə etmək istəyir, hər bir insan real ərazidə baş verənləri ətraflı öyrənmək istəyir. Amma insanlarımıza buradan elə efir vasitəsini çatdırmaq istəyirəm, demək istəyirəm ki, müəyyən məsələlər var ki, onlar dövlət sirri olsun, hərbi sirr olduğu üçün bir az səbirli olmamız lazımdır, bir az zaman gözləməyimiz lazımdır. Əgər hər hansı bir məlumatı sən bilirsənsə, bunu dövlət səviyyəsində paylaşılmır, rəsmi olaraq bu paylaşılmırsa, bildirilmirsə, demək ki, burada bir məqsəd var. Demək ki, burada bir dövlət siyasəti var ki, biz bunu əməl etməyimiz lazımdır. Təbii ki, insanların əksəriyyəti müəyyən xəbərləri, müəyyən məlumatları alırlar, onlar əldə edirlər. Amma bu o demək deyil ki, o bizə haqq vermir ki, həmən bunu biz yaymalıyıq, paylaşmalıyıq. Bir vətəndaşlıq sorumluluğu da var axı ki, mən hər hansı bir əskərimin həyatına son nöqtəni qoya bilərəm. Çox sağ olun, Ülvə. Cəlil müəllim, biz bütün başımıza gələn bu hadisələri, yəni bu tək bu son vaxtın hadisəsi deyil, illərə, əsrlərə söykənən hadisələrdir. Və indi hazırda gənc nəslimiz yetişir. Biz o hadisələri unutmamalıyıq və unutdurmamalıyıq məhz o gənc nəsillərə görə ki, onlar unutmasınlar. Bugün gənc nəsillərdə həm vətənpərvərlik hissinin formalaşdırılması, ümumiyyətlə, bu yaqın ki, daxili bir tərbiyədir. Bu, hardan başlamalıdır? Onun ilk başlanğıcı hardan başlayır? Təbii ki, vətənpərvərlik hissini biz yetişdirmək üçün övladlarımızda, gənclərdə, uşaq baxçasından, orta məktəbdən, ailədən, müəllimlərdən çox şey asılıdır ki, bu günləri, tarixi məqamları, Azərbaycan xalqının başına gətirilən bu hadisələrin hər birini biz onlara anlatmalıyıq. Anlatmalıyıq ki, onlarda təsəvvür olsun. Məsələn, tarixi məqamlardan götürsək, 100 il bundan öncə, məsələn, sual verirlər, hələ Qarbaçov
dövründə Qarbaçova ki, Ermənistanda nə qədər Azərbaycanlı yaşayırdı. Deyir ki, 100 il bundan qabağa başqası bir alim ona cavab verir ki, 78% Yerevanın Azərbaycanlı olub. İndi neçə faiz yaşayır? Yəni bu faktları gənclərimiz bilməlidir. Ona görə sərhədlərini qorumağı bacarmalıdırlar. Yüksək döyüş hazırlığına malik olmalıdırlar. Yüksək fiziki hazırlığa malik olmalıdırlar. Ən müasir texnikanı mənimsəməlidirlər. Dünyada gedən prosesləri izləməlidirlər. Orduda xidmətə hazır olmalıdırlar. Yəni bunun üçün isə bunlar yüksək bilik səviyyəsində. Gənclərdən biz nə istəyirik? İstəyirik ki, onlar yüksək mənəvi psixoloji duruma malik olsunlar, yüksək fiziki hazırlığa malik olsunlar, öz vətənini sevsinlər, xalqlarını sevsinlər, milli dəyərlərini qoruyub saxlasınlar, mənəviyyətlərini qoruyub saxlasınlar və bunu yaşatmağı bacarsınlar. Bunu nə qədər biz geniş təbliğ etsək, nə qədər gənclərdə bu ruh yüksəkliyi olsa, elə 44 gün müharibədə göstərdikləri qəhrəmanlığı hər an təkrarlamağa hazır olmalıdırlar. Bunun üçün təbii ki, müəllimlərimiz də, ondan sonra ali məktəb müəllimlərimiz, orta məktəb müəllimlərimiz, ailələr, ondan sonra aparıcı bizim təşkilatlar bu sahədə elə hökumət təşkilatları, qeyri-hökumət təşkilatları bu sahədə böyük layihələr həyata keçirməlidirlər ki, bunlar bu gələcək üçün Azərbaycan vətəndaşı, azərbaycançılıq ideologiyası ətrafında təbliğatı günü-gündən gücləndirməlidirlər ki, biz nə qədər güclü olsaq, o qədər biz təxribatlara, ondan sonra terrorlara müəyyən müqavimət göstərmək bacarığına qabiliyyətinə malik olmalıyıq. Ona görə vətənpərvərlik hissi həmi burada Azərbaycanda, həmi Azərbaycanda yaşayan, Azərbaycandan kənarda yaşayan azərbaycanlılarda olmalıdır. Bilirsiniz ki, dünyada 50 milyondan çox azərbaycanlı yaşayır. Amma onlar bu günləri Azərbaycan həqiqətlərinin yayılmasında, Azərbaycanın adət-ənənələrinin, tarixi məqamları öyrənməkdə, yaymaqda xüsusi rol oynamalıdırlar və bunu günü-gündən möhkəmləndirməlidirlər. Təbii, indi qəhrəmanlarımızı biz tanıtmalıyıq. Hələ 41-45-ci illərdə bizim Sovet İttifaqı qəhrəmanları, o həmin dövrlərdə 1-ci, 2-ci Dünya Savaşında qəhrəmanlıq göstərmiş babalarımızı biz tanıtmalıyıq. Və xarici dövlətlərdə o cümlədən bunların təbliğatını aparmalıyıq ki, bunlar həmin dövrdə necə qəhrəmanlıq göstəriblər, onların nəticələri, nəvələri o qəhrəmanlığı necə təkrarladılar. Və yaxud da ki, son dövrlərdə qəhrəmanlıq göstərmiş gənclərimizin haqqında kitablar yazılmalıdır. Kinolar çəkilməlidir, tarixləşdirilməlidir. Onların əbədiyyətə qovuşması üçün maksimum bütün imkanlardan bugün istifadə etməliyik ki, gələcək nəsillər onları öyrənsinlər və onların yolu ilə getsinlər. Vətənlərini sevsinlər, dövlətlərini sevsinlər və dövlətin möhkəmlənməsi üçün hər bir Azərbaycan gənci əlindən gələni etməlidir, gələni etməlidir. Harada olmasından asılı olmayaraq, istəyir təhsil sahəsində olsun, istəyir dəqiq elmlər sahəsində və yaxud da ki, orduda və yaxud da ki, hansısa iqtisadiyyatda, tibdə öz vətənpərvərlik hissini göstərməlidir ki, Azərbaycan xalqı bundan bəhrələnsin. Elvisal müəllim, bəyək qazimiz də çox maraqlı bir məqama toxundu. Yəni, dünyada nə çox insan ki, belə deyək də, dünyasını tutalım ki, bir misal kimi gətirək, hər hansı bir zərərli bir vərdişin əvudəçisi kimi dünyasını bitirir, düzdür mü? Amma bir də var ki, şərəfli bir şəhid kimi sən bu həyatına son qoyulur. Bu özü də bir şəhid kimi dünyadan köçmək də, bunu da Allahın yazdığı bir yazı kimi qəbul edə bilərikmi? Heç şübhəsiz ki, həyat seçimlərdən ibarətdir. Biz başlanğıcda hansı seçim ediriksə, həyatımız da ona uyğun qurulmağa başlayır. Əgər insan oğlu həqiqətən də necə yaşamağından asılı olmayaraq, daha yaxşı sonluqla bu dünyaya vida etmək istəyirsə, bu həyata məna qatan nədirsə, ölümə də məna qatan o olacaqdır. Yəni, ali dəyər uğrunda insan yaşamalıdır. Ali dəyərlər uğrunda da dünyadan köçməlidir. Bilirsinizmə, elə insanlar var, onlar dünyadan köçdükləri zaman bəşəriyyət heç nə itirmir. Amma elə insan vardır ki, onlar o dünyadan köçdükdə biz
milyondan birini yox, ondan birini itiririk. Biz artık haberlerin rus dilində buraxılışına bağlanırıq. Haberler biten kimi yeniden müzakirəmizi devam etdirəcəyik. Buyurun. Teşekkür ederim. Verilişimizi devam ettiririk. İlham Əlim, Ali Başkomandan İlham Əliyev müzəffər ordumuzun gücünə, qüvvətinə inandığını söylüyor ve həmişə də inanıb buna. Ve siyasi arenada bugün bizim ölkə başçımız öz qüdrətini, öz gücünü göstərir ve igid oğullarımız isə cəbhədə. Bununla bağlı sizin bir fikrinizi öyrənmək istəyirəm. Bir daha teşekkür ederim. Yine de çok ciddi, vacib bir məsələyə toxunursunuz. Burada bizim hörmətli qonaqlarımız təhsili xüsusi qabartdılar. Mən özüm də təhsili təmsil edən insanam. 287 nömrəli Zəkalar Liseyində müəllim kimi çalışıram. Əlbəttə, təhsilin hərbi vətənpərvərlik tərbiyəsində rolu böyükdür. Ancaq təhsilin ən böyük vəzifəsi insan yetişdirməkdir. Ona görə də mən belə düşünürəm ki, Zəkalar Liseyində bu məsələ çox yüksək səviyyədə təşkil olunub və bizim müəllimlərimiz gənc nəslin istər vətənpərvərlik, istər hərbi vətənpərvərlik ruhunda formalaşmasında öz əllərindən gələni əsirgəmirlər. Bu təsadüfi deyil ki, 44 günlük vətən savaşında biz iki məzunumuzu itirmişik. Mən bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Onların doğmalarına və xalqımıza başsağlığı verirəm. Bilirsiniz, burada poetik fikirlər də səsləndi. Bu vətənpərvərlik məsələsi genetika ilə bağlı olan, həm də genetika ilə bağlı olan bir məsələdir. Məhəmməd Hüseyn Şəhriyar bir zamanlar yazırdı ki, küfrü gördünüz necə çiğ-çiğ yedi İslam ciyərin, siz də küfrün ciyərini indi kebab etməlisiniz. Bizdən aldı sizi cəng ilə cihad etdi bizə, siz də o küfrə cihad ilə cevab etməlisiniz. Yaxud bizim böyük şeyximiz Məhəmməd Füzuli yazırdı ki, zillət ilə həyatın mənası olmaz dostlar, nəqdi can sərf eləyib həyatdan kam almaq gərək. Əcz ilə dönmək ədudan səhildir, ümmət tutub ya intiqam almaq gərək, ya şəhid olmaq gərək. Yəni bu bizim genetikamızla bağlı olan bir məsələdir. Yəni bu Azərbaycan xalqının necə döyüşkən, necə qəhrəman bir xalq olduğunun göstəricisidir. Və bu gün əlbəttə xalq və dövlət birliyi, insanlarımızın öz dövlət başçımızın ətrafında bir yumruq, dəmir yumruq kimi birləşməsi və s. və ilaxır. Bütün bunlar onu göstərir ki, Azərbaycan xalqının əzmini, iradəsini, vətənpərvərlik hissini heç bir vəzlə qırmaq mümkün deyil. Yəni baxın, biz həmişə bu məsələni xüsusi vurğulamışam. İndi bir daha təkrar edirəm ki, biz pasifist xalqıq. Biz müharibə istəməyən bir xalqıq, sülhə meyilli xalqıq. Və 30 il ərzində biz dəfələrlə istər yerli, istər regional, istərsə də beynəlxalq tribunalardan sülh çağırışları ilə çıxış etdik. Amma təəssüf ki, bizim 30 illik çağırışımıza adekvat cavablar verilmədi. Nə beynəlxalq ictimaiyyət tərəfindən, nə bölgədə, nə də düşmənlərimiz tərəfindən. Ona görə də biz məcburiyyət qarşısında qalıb düşmənə lazım olduğu cavabı verdi və 44 gündə öz iradəmizi, öz xarakterimizi, öz əzmimizi və gücümüzü ortaya qoyduq. Əlbəttə, bütün bunlarda dövlətin ordu quruculuğuna verdiyi önəm böyük rol oynamışdı. Bizim cənab prezidentimiz hakimiyyət sükanı arxasını keçəndən dərhal sonra bəyan etdi ki, Azərbaycanda ordu quruculuğu məsələsi prioritet məsələdir. Azərbaycanda cənab prezident tərəfindən ordu quruculuğu məsələsinin prioritet məsələ elan olunmasının da bir səbəbi var idi və cənab prezident dəfələrlə öz çıxışlarında bu barədə danışmışdı. Bizim ordu quruculuğunu prioritet elan eləməyimizin əsas səbəbi ondan ibarətdir ki, Azərbaycanın dövləti və milli maraqlarının təminatçısı da bəs bizim silahlı qüvvələrimiz olacaq. Çünki beynəlxalq ictimaiyyət tərəfindən, beynəlxalq hüquq tərəfindən bizə qarşı ikili standartlar var idi. Bugün də o standartlar var, bugün də davam etməkdədir. Bugünümüzün içində belə bizə qarşı təhdid var, həqarət var. Ona görə də biz informasiya təhlükəsizliyinlə danışırıq. Ona görə də biz bugün insanlarımızın ayıq olması məsələsini qabardırıq. Bir daha öz hörmətli tamaşaçılarımızın diqqətinə çatdırırıq ki, baxın bu aktiv fazadadır, ordu aktiv fazadadır. Ordunun dinamikası həddindən artıq güclüdür. Hərbi hissələrin dislokasiya yerləri dəyişir. Yəni yollardan kolonlar keçir, tanklar keçir, texnikalar keçir. Bunları telefonun yaddaşına köçürüb sosial şəbəkələrdə paylaşmaq olmaz. Bunları düşmənin istifadə edə biləcəyi bir informasiya materialına çevirməklə biz hərbi qulluqçularımızın həyatına təhdid yarada bilərik və s. və ilaxır. Biz bir mənalı şəkildə bilməliyik ki, bizim hər hansı bir ehtiyatsızlıq səbəbindən yaydığımız, paylaşdığımız informasiya
orada cəbhədə bizi qoruyan qəhrəman oğullarımızın həyatı bahasına başa gələ bilər. Ona görə də biz bu konfidensiallığı da həmişə qorumalıyıq və s. və ilaxır. Yəni, bilirsiniz, vətənpərvərlik bu xalqın canındadır, ruhundadır, qanındadır. Onu heç nə ilə çıxartmaq mümkün deyil. Və bir, qısaca olaraq bir məsələyə toxunmaq istəyirəm. Baxın, bir zamanlar biz Azərbaycan gəncliyi haqqında nə düşürdük? İnternet gəncliyi, nə bilim, Facebook gəncliyi. Nə bilim, dig və s. və ilaxır. Ancaq 44 günlük savaşda Azərbaycan gəncliyi hansı gücə, hansı qüdrətə, hansı döyüş qabiliyyətinə sahib olduğunu göstərdi. Azərbaycan gəncliyi ilə Azərbaycan cavanlaşdı. Xalqımız cavanlaşdı. Və ona görə də bir daha 44 günlük savaşda və son hadisələr zamanı ümumiyyətlə Azərbaycanın ərazi bütövlüyü uğrunda canını qurban verən Azərbaycan oğullarına Allahdan rəhmət diləyirəm. Biz onları heç vaxt unutmamışıq və heç vaxt da unutmayacaq. Onlar çünki bizim tariximizin, bizim həyatımızın bir parçasıdır. Onları unutmaq, özümüzü unutmaq kimi. Təşəkkür edirəm. Başa düşürüz. Ayda xanım, bunu hətta bizim ölkə başçımız, cənab prezident də söylədi. Dedi ki, vaxtı ilə öz doğma torpaqlarında ana və ata qucağından çıxan körpə o övladlar yetişdi bu 30 il ərzində. Böyük bir, yeni bir güclü ruha malik olan, vətənpərvər hissi ilə qəlbi yanan gənc bir nəsil yetişdi və məhz o torpaqları həmin nəsil azad etdi. Onlar ayaq yalın, ata-ana qucağında çıxdılar, amma silahlanmış halda tank üstündə həmin torpaqlara qayıdıb bizim torpaqları geri qaytardılar. Və hətta bununla bağlı çox maraqlıdır ki, bir tanınmış fotoqrafımız Reza Deqatinin də maraqlı fotosu var. Həm Şuşada 90-cı illərdə fotosu var, bir də ki, nəsil dəyişir. Buyurun, baxın, fotolar da indi gəlir, izləyə bilərsiniz. Bir də var ki, 2020-ci ildə Şuşada, bax, o nəsillə, gənc nəsillə fotosu var idi. Bir-bir də bütün qəhrəmanlarımızı, baxın, tarixə yazıb. Simalarını. Allah hamısına can sağlığı versin, dünyasını dəyişənlərə rəhmət eləsin. Və Ayda xanım, siz özünüz də gənclərlə işləyirsiniz. Sizin ətrafınızda da gənclər çoxdur. Bu dəqiqə daha yeni nəsil yetişir. Onlarla biz işi hansı istiqamətdə aparmalıyıq? Həm bir qadın kimi, həm bir, belə deyək, hamısı dediniz ki, bizim övladımızdır, bir ana kimi, həm bir mütəxəssis kimi sizin məsləhətlərinizi və tövsiyənizi bilmək istəyərdik. Bayaq yoldaşlar burada təhsili qabartdılar. Bəli. Mən də sizə bir xatirə deyim. Biz orta məktəbdə oxuyanda üfüqdə parıltı, qartal hərbi idman oyunları keçirilirdi. 7-ci, 8-ci, 9-cu, 10-cu sinifin uşaqları həmin yarışlarda iştirak edirdilər. Mən də 8-ci sinifdə oxuyurdum. Ağdamın Qarqar çayında biz avtomat söküb yığırdıq. Atəş açırdıq. Amma heç mənim ağlıma gəlməzdi ki, üstündən 20 il keçəcək və mən gedib həmin Qarqar çayında döyüşəcəm, müharibədə olacaq. Bayaq, yəni onu demək istəyirəm ki, mən elə gəlir ki, məktəblərimizdə hərbi dərsləri daha qüvvətləndirmək lazımdır. Daha oğlan uşaqlarımıza bəzən müxtəlif ekranlarda görürsən, yemək pişirmək, nə bilim, salat hazırlamaq öyrədirlər. Əksinə, mənə elə gəlir ki, bütün məktəblərdə bu hərbi idman oyunları keçirilməlidir və hərbi dərslər daha qüvvətli olmalıdır. Mən üzr istəyirəm, bir məsələyə toxunmaq istəyirəm. Mən təhsilin bir başa içində olduğu üçün bunu demək məcburam. Hərbi müəllim kimi, onu diqqətinizə çatdırım ki, bu ildən hərbi çağırışa qədər ki, hazırlıq fənninin dərs saatları artırılıb. Yəni, bu məsələyə diqqət var Təhsil Nazirliyimiz tərəfindən. Dərs saatları artırılıb, şahidin hərbi idman oyunları keçirilir. Eyni zamanda bizim müharibə veteranları ilə, qazilərlə görüşlərimiz olur Zəkalar Liseyində. Eyni zamanda digər məktəblərimizdə də biz, şəxsən mən özüm də bir müharibə veteranı kimi tədbirlərdə iştirak edirəm. Və təbii ki, bu gənc nəslin formalaşmasında hələ indi-indi fidan o balalarımızın, balaca övladlarımızın həyatında bu görüşlərin rolu müstəsna xarakter daşıyır. Təkcə orta məktəblərdə yox, bugün ali məktəblərdə hərbi kafedraların olması çox vacibdir. Çünki biz həm də orada 3 ay, 4 ay əgər bunlar hazırlaşırsa, oxuyursa, hərbi anlayışlar olursa, bu komandirlərin işlərini daha da yüngülləşdirir. Orduya gedəndə artıq bu müəyyən ordu qaydaları haqqında təsəvvürə malikdir. Tez bir zamanda o
alışa bilir ordu qaydalarına. Ona görə çox vacibdir ki, kafedralar əvvəllər də olub, amma... Cəlil müəllim, mən universitetdə oxuyanda hərbi hazırlıq dərsi keçiblər. Qızlar tibbi hazırlıq keçirdi, qeyri-dinç şəraitdə tibb bazısı işləmək üçün. Oğlanlar da hərbi hazırlıq keçirdi, sonra kursa girdirdilər. Ali məktəbə bitirəndə artıq onlar zabit idilər. Bu çox yaxşı ənənə idi. Müharibə gedən bir dövlətdə bunları daha çox gücləndirmək lazımdır. Təbii ki, ona da qaydaq. Vətənpərvərlik, bəli, genləndi. Mən deyim sizə. Dədə Qorqudda Qazan xanın oğlunu tutub həbs eləyəndə o anasına müraciət eləyir ki, mənim ətimdən qara qovurma qoranda bütün qadınlar birin yəndə sən ikisini ye ki, bilməsinlər ki. Düşmən bilməsin. Bəli, sən mənim anamsan. Bu qeyrət simvoludur, mən deyim sizə. Və bizim oğlanlarımızın mərdliyindən söhbət gedir. Təbii ki, biz də o təhsildə bunları oxumuşuq, adətən ənəmizdə bunları görmüşük. Türk xalqının ən böyük qəhrəman qadınlarından biri Nənə Xatun 3 aylıq körpəsini qoyub müharibəyə gedəndə ona deyirlər ki, sənin 3 aylıq körpəm var, sən müharibəyə getmə. O isə cavabında deyir ki, mənim körpəm anasız böyüyə bilər, vətənsiz böyüyə bilməz. Biz zaman-zaman çox böyük saldırılara uğramış bir millətik. 90-cı illərdə, 88-ci ildə Xankəndində bu hadisələr başlayandan sonra şəxsən mən özüm üstünə gedib çıxdığım hadisələri deyirəm. Yevlaqda Tiblisidən gələn avtobusu partlatmışdılar. Onun içində xeyli bizim insanlarımız həlak olmuşdular. Eləcə də gələn qatarımızı, sonra onun arxasınca bizdə metrolarda müxtəlif təxribatlar baş verdi. Terrorlar. Buna terrorlar oldu. Təbii ki, biz müharibənin gedişində, istər 90-cı illərdə, istər 4 günlük müharibədə, biz xalqın nə cür birləşdiyini, hətta gedən avtomaşınların arxasınca su attıqlarını, belə yürə-yürə getdiklərin, deməli, hər kəsən öz tutduğu posta özünü müharibədə hiss eləməlidir. Biz bu cür yanaşsaq, bu cür bu müharibəyə öz ilgimizi göstərsək, yaxından iştirak eləsək. Bayaq dedilər, bəli, vətənpərvərlik evdən başlayır, ailədən başlayır, məktəbdən başlayır, ali təhsildən başlayır. Əgər evdə ana, ata vətənpərvərdirsə, təbii ki, o evlat... Bugün mən, siz də yəqin gördünüz, yetimlər evində, belə deyək, uşaq evində. Uşaq evində Səbuhi Azərbaycanın himnini Heydər Əliyev üçün oxuyur. Bugün o şəhid olur. Bilirsiniz, yəni evlatlarımıza bunları aşılamalıyıq, göstərməliyik. Bizim televiziyalarımızın da, yazarlarımızın da, eləcə jurnalistlərimizin də, məktəbdə işləyən müəllimlərimizin, institut müəllimlərimiz tez-tez bu insanlarla o gənclərin görüşlərini keçirməlidir. Onlar görməlidir ki, Ülvi Qədir ora nətər fəxr ilə girir, nətər fəxarət ilə yeriyir. Başqalarına baxanda əyağını bu torpağa daha ürəkli basır. Çünki o vətənə xidmət eləyib, o xalqa xidmət eləyib, o millətə xidmət eləyib. Biz, yenə deyirəm, bəlkə də zaman-zaman bu ağır, hərdən təqvimə baxırsınız, sözün birini qoyub birinə gedirəm, hərdən təqvimə baxıram, deyirəm, görəsən bu təqvimdə, bizim üçün qara gün yazılmayan bir gün varmı? Bunun hamısına sıyrılmaq üçün biz biri olmalıyıq. Mərd olmalıyıq və nə tər ki 44 günlük müharibədə bütün dünyaya göstərdik ki, Azərbaycan xalqı oynamağı, çalmağı, oxumağı bacardığı kimi döyüşməyi də bacarır. Çox sağ olun. Flora xanım, vətəndaşı olmayandan olmaz ölkə vətəndaşı. Məmməd Araz'ın misralarıdır, bəli. Bizim ustad Məmməd Araz'ın sözləridir. Vətənpərvərlik hissi, belə deyək, vətəndaşlıq mövqeyini formalaşdırır, yoxsa əksinə vətəndaşlıq mövqeyi, bax, o vətənpərvərlik hissinin artmasına səbəb olur. Biz yazar kimi istəyərdik. Mən onun ikisini də bir-biri ilə bağlayıram, ayırmıram. Və biz məktəblərdən danışırıq ki, məktəblər insanları formalaşdırır, istiqamətini təyin edir. Amma vətənpərvərliyin də, vətəndaşlığın da əsası körpəlikdən ailədə qoyulur. Ailə tərbiyəsindən asılıdır. Bayaq sən bir söz dedin ki, mən heyrət elədim o ayaqlarını itirmiş qadınımızın
dəyanətinə, qüruruna, onun belə soyuqqanlı olması, belə sakit olması bilirsən nə ilə bağlı idi. O ayaqlarını, o torpağı geri alanda itirmişdi. Bəli. Onun böyük mükafatı var idi, böyük bəxşişi var idi. Bu da ana torpağı idi, bu da vətənimizin o parçası idi. Ona görə onun ayaqları onun heç belə vecinə də deyildi. Çünki qələbə qazanmışdı. Və biz o dəmir yumruğun ətrafında necə birləşdik, mən bunu heç vaxt unutmuram. Hətta Şuşa işğaldan azad edilən günü mənə onu çox ehtiyatla çatdırırlar ki, mən ölə bilərəm sevincimdən. Mən ilk dəfə idi ki, insanın sevincdən necə ölmək dərəcəsinə gəldiyini gördüm öz həyatımda, öz duyğularımda. Çünki mənim oğlum 8 mayda doğulmuşdu. 5 yaşından Şuşanı itirəndə mən onun ad günün keçirmirdim. Və Qarabağ hadisələrində ən böyük düyününü mən Şuşada görürdüm. Və Şuşamız alınanda mən bildim ki, gec, tez bütün torpaqlarımız bütövləşəcək. Hər şey bizim olacaq. Biz qələbəyə doğru gedirik, biz zəfərə doğru gedirik. Və Şuşada bir neçə dəfə oldum, üzü dağlara sarı baxdım, Zəngəzura baxdım. Mən orada da olmuşam. Və inanıram ki, o yol tezliklə olacaq. Biz o yolu mütləq edəcək. Mütləq. Gəlməli. Sonda hər birinizin bir tövsiyəsini, bir belə deyə, bir məsləhətini dinləmək istəyərdik. Bəli, bu günləri bizim qarşımızda çox böyük vəzifələr durur. Respublika Veteranlar Təşkilatı olaraq hər vətənpərvərlik işlərinin gücləndirilməsidir. Əskər zabitlərimizin yanında olmalıyıq. Onlara necə deyim, köməklik göstərməliyik ki, onlar daha yüksək ruhla döyüşsünlər, daha yüksək ruhla sərhədlərimizi qorusunlar, ordumuzu gücləndirsinlər, iqtisadiyyatımızı gücləndirsinlər. Bunun üçün biz prezident ətrafında birləşməliyik. İmkan verməməliyik ki, bu təxribatçılara, uydurma, yalan, hədyan yazanlara və yaxud da ki, o qara yaxmalarla Azərbaycanın apardığı, qazandığı uğurları qaralamağa və yaxud da onları kölgə altına qoymağa imkan verilməməlidir. Bunun üçün biz mübarizə aparmalıyıq və bu mübarizədə də həmişə qalib gələcəyik. Biz buna inanırıq. Azərbaycan Respublikasının prezidenti bu 44 gün müharibədə bütün dünya ictimaiyyətinə inandırmağı bacardı. Öz çıxışları ilə, ədalətə, beynəlxalq hüquqa söykənən fikirləri ilə. Elə bugün özündə də yenə biz, bayaqları burada dedilər, ikili standartlar. Onun üçün biz möhkəm olmalıyıq, onun üçün dayanmalıyıq və dünya ictimaiyyətini də, beynəlxalq təşkilatları da inandırmağı bacarmalıyıq. Azərbaycanın yolu ədalətli yoldur, Azərbaycan öz torpaqları uğrunda mübarizə aparır, heç bir qonşu dövlətə ərazi iddiası yoxdur və Azərbaycan, necə deyim, qələbə çalmalıdır və erməni işğalından... Bir qarış belə verməyəcək. Verməyəcək. Erməni işğalçıları da inanmalıdırlar ki, Azərbaycan heç vaxtı bir qarış torpağını güzəşdə getməyəcək ermənilərə. Təşəkkür edirəm. Onun üçün, buyurun. Reqlamı uyğumayla da qısa danışacağım son olaraq. Gənclərimizin ən çox verdiyi sual var. Bir də həyata gəlsəydiniz, yenidən hər peşəsi sərdinizmi? Və mən də hər zaman sevə-sevə belə bir cavab verirəm ki, bəli, yenidən həyata gəlsəydim bir daha, yenidən sevə-sevə hər peşəsi sərdim və gözümü qırpmadan vətən uğrunda canımı fəda etməyə hazıram. Bunun başqa bir yolu yoxdur, yəni. Təşəkkür edirəm. Buyurun, Ayda xanım. İnsanı həyatda saxlayan sevgidir. Ayaqda saxlayan sevgidir. Hərdən sual verirlər, xidmətə görə nə almışsınız, nə bilim, ən böyük sevgini. Əgər mən bir məclisə girəndə insanlar mənə hörmətlə yer göstərirlərsə, Ayda xanım burada əyləş, orada əyləş, siz vətənin qeyrətli qızısınız, mən bir misala bir məsəl çəkmişdim. Deyirlər ki, türk qadının ən birinci vəzifəsi dünyaya uşaq gətirib onu tərbiyə eləməkdir. Mən deyirəm, xeyr, türk qadının ən birinci vəzifəsi türk kişisinin papağını dik eləməkdir. Uşaq sonraki məsələdir, o tərbiyəli olacaq. Bu təxribatların bir amalı var. Bizi bir-birimizə inanmızı sındırmaq, bizi ruhən sındırmaq, amma mən buradan müraciət edirəm bütün Azərbaycanda yaşayan insanlara, fərqi yoxdur onun millətinin, Azərbaycanı sevən insanlara, vətənpərvər insanlara, irəli, irəli, irəli. İrəli.
bir adım da geri koymak olmaz. Biz 44 günlük müharibədə... Bizi sındırmaq olmaz. Bəli, 44 günlük müharibədə öz əziz canlarından keçən şəhidlərin amalının qalan hissəsini yerinə yetirməliyik. Təşəkkür edirəm Aydın xanım. Elvusan məlim, buyurun. Qafqaz adlanan coğrafyada ermənilər bizim qədərimizdir. Onlar nə qədər ki burada olacaqlar, öz təcavüzkar siyasətlərindən əl çəkməyəcəklər. Şəxsiyyət ailədə yetişir. Bəli, kənar amillərin müasir dövrdə şəxsiyyət yetişdirmədəki rolu böyüyüb. Bəli. Amma onlar istədiyi kimi yetişdirirlər. Biz yetişdirmək üçün nə etməliyik? Evladlarımıza informasiya, bilik, təhsil ötürdüyümüz kimi onlara dəyər ötürməyi bacarmalıyıq. İnanc ötürməyi bacarmalıyıq. Çünki həyata mənalı eləyən dəyərlərdir. Dəyər yoxsa, inanc yoxsa, həyat mənasızdır. Ölüm həyatı puça çıxaran ən ali gerçəklikdir. Amma ölümdən də ali gerçəklik var. O da Allah inancı. Çünki ölümü yaradan Allahdır. Biz Allah inancını, mənəvi dəyərlərimizi, kökümüzü bərqərar eləyən o dəyərləri, milli mənəvi, dini dəyərlərimizi evladlarımıza biliklə yanaşı, təhsillə yanaşı ötürsək, bitkin şəxsiyyət yaranacaq. Sonda siz? Sonda onu demək istəyirəm ki, bütün bunlar bizə deməyə əsas verir ki, vətənini, torpağını, dövlətini sevən vətənpərvar bir nəsil yetişir. Buna arxayın ola bilərsiniz. Təşəkkür edirəm hər birinizə, studiyamıza gəldiyiniz üçün. Hər birinizə dəyərlisiniz, var olasınız. Vətən nədən başlayır? Bax, bu bizim bugünkü sualımız idi. Söhbətimizin canı da elə bu idi. Və mən deyərdim ki, vətən hər birimizdən başlayır. Hər birimizdən, Flora xanım. Vətən məndən başlayır. Vətən səndən başlayır, əziz tamaşaçı. Vətən sizlərdən başlayır, əziz gənclərimiz. Və bizim hər birimizin bu vətən qarşısında, torpaqlarımız uğrunda qanından, canından keçən şəhidlərimizin ruhu qarşısında bir vəfa borcu var. Gəlin vətənimizi qoruyaq. Sağ olun.